Əzəldən belə olub. Azərbaycanda mədəniyyət deyəndə ilk yada düşən yer Şuşadır. Şuşa elə bil ki, bizim qədim mədəniyyətimizin qoruyucusudur. O bir mədəniyyət simvoludur. Elə Fərhad Bədəlbəyli də bu mədəniyyət simvolunun yetişdirdiyi sənətkarlardan biridir. Mülayim, geniş dünya görüşlü, istedadlı sənətkar, maraqlı insanın nə vaxtsa diz çökəcəyini düşünə bilərdiniz? O yenidən qayıtdığı doğma yurdunda diz çöküb, ağlayıb. Nə gizlədim? Bu materialın efirə hazırlıq prosesini izləyəndə mən də kövrəldim. Amma daha çox sevinməliyik, çünki Şuşaya qayıdan Fərhad Bədəlbəylidən müsahibə almışıq. Azərbaycan musiqisinin beşiyi, bəstəkarlar, ictimai xadimlər diyarı Şuşa. Təsadüfi deyil ki, işğaldan azad olunandan sonra Ali Baş Komandan Prezident İlham Əliyev Şuşa şəhərini Azərbaycan mədəniyyətinin paytaxtı elan etdi. Bu torpaq Üzeyir Hacıbəyov, Bülbül, Xan Şuşinski, Şəmsi Bədəlbəyli və neçə-neçə sənətkarlar yetişdirib. Bugünkü həmsöhbətimiz məşhur Bədəlbəylilər nəslinin nümayəndəsi Fərhad Bədəlbəyli kimi. Açıq sizə deyim, ağladım. 28 il gözləyirdik. 28 il onlar bizi təhqir edirlər. Qeyrətimizi qaytardılar əskərlərimiz. Namuslarımızı qaytardılar. Bu zarafat deyil. Kişilər üçün, qadınlar üçün, qaçqınlar üçün. O qədər şuşallar burada, qovumdular, yaxındılar. Mən onların üzünə baxanda həmişə o kədər. Keçməyin, daima olan üzündə kədər var idi. İndi gözləyirlər, haçan biz oraya köçəcəyik. Şuşanın həsrəti ilə yanıb tutuşan xalq artisti Fərhad Bədəlbəyli deyir ki, heç inanmırdım bir daha Şuşanı görəcəyimə, sanki qanadlarım qırılmışdı. Noyabrın 8-də Şuşanın işğaldan azad olunma xəbərini eşidəndə quş kimi uçmağa başladım. Bəstəkar vaxtıyla yad əllərdə olduğu üçün Şuşanın ondan incik düşdüyünü, lakin o günlərin artıq geridə qaldığını bildirir. Mən yuxada görürdüm ki, mən Şuşadan üzr istəyirəm. Bir yuxu var idi, qarlı Şuşa və mən diz üstündə Şuşadan üzr istəyirəm. Bax, belə yuxu gördüm. Biz Polanla ora gedəndə yedə qarlı idi və orada bir əskər dayanırdı. Aqsaq qal, siz deyə diz üstündəsiniz. Dedim, bala, mənim bir arzum var idi. Onu yerinə yetirdim. Güldük, qucaqladım onu. Qədimliyi qorumaqla müasirliyi saxlamaq. Fərhad Bədəlbəylinin də hamı kimi doğma yurdu ilə bağlı planları var. Biz fikirləşirdik əlbəttə məktəb haqqında. Xüsusi bir məktəb ən istedadlı uşaqlar üçün bütün Azərbaycandan yığılan. Bilirsiniz nə məktəb? 100-200 nəfər yox. Haradasa belə 25-30 nəfər. Amma ən istedadlı uşaqları götürək, orada nəinki musiqi, əlbəttə xarici dillər, tarix, musiqi və belə şəkildə elitar bir məktəb tikək. Bizim arzumuz budur. Öz doğma dədəbaba torpağına qayıtmağı səbirsizliklə gözləyən xalq artistinin bir arzusu var. O da Şuşanın dünyanın ən gözəl şəhərlərindən birinə çevrilməsi. Mən çox istərdim ki, Şuşaya bütün dünyadan şairlər, musiqiçilər gəlsinlər, qoy gəlsinlər, baxsınlar. Bu nə şəhərdir? Niyə onun üstündə bu xalq, millət belə vuruşurdu? Nədir onun bir sirri, nədir? Şuşa üçün çox dastanlar qoşulub, mahnıları ifa edilib. Amma əsil dastanı yazanlar bizim qəhrəmanlarımız, canından keçən igidlərimiz oldu. Şuşanı işğaldan azad etməklə öz adlarını ömürlü şanlı tariximizə həkk etdilər.